Salamlar herkese, ümid edirəm bütün işləriniz qaydasındadır. Çox böyük məmnuniyyətlə bir məlumatı diqqətinizə çatdırmaq istərdim. Bildiyiniz qədərilə Texnofest 2026-nın bəzi kateqoriyalar üzrə qeydiyyat prosesi artıq başlamışdır və Texnopark ailəsi olaraq bu yarışmalarda necə qeydiyyatdan keçməli olduğunuzu göstərmək üçün bir video çəkmək qeydiyyatına gəldik. Videoya başlamamızdan əvvəl ilk öncə özüm haqqında məlumat verim. Mən Texnoparkın əməkdaşı Hümmətov Oruc. Bu videoda Texnofestin ilkin saytından qeydiyyatı və yarışmalar üzrə qeydiyyatı göstərəcəm. Deməli, Texnofestdən qeydiyyatdan keçmək üçün ilk öncə Texnofestin rəsmi saytına daxil olmaq lazımdır. Texnofest.org. Bu səhifəyə daxil olduqdan sonra ilk öncə qeydiyyatdan keçməzdən əvvəl layihənizin, ideyanızın hansı kateqoriyaya aid olduğunu öyrənmək üçün bu hissəyə daxil olursunuz. Burada application stage yazılan kateqoriyaların artıq qeydiyyat prosesi başlayıb və coming soon olan hissənin isə kateqoriyaların isə İrəliyən zamanlarda qeydiyyatdan açılacağı deməkdir. İdeyanızın hansı kateqoriyaya uyğun olduğunu öyrənirsiniz ilk öncə. Bunu öyrəndikdən sonra, əgər sizin ideyanızın adı olduğu kateqoriyanın qeydiyyat prosesi açılıbsa, burada qeydiyyata başlaya bilərsiniz. Qeydiyyata başlamaq üçün burada login hissəsinə klik edirik. Mən burada artıq qeydiyyatdan keçdiyimiz üçün burada belə göstərim. Ona görə buradan çıxış edeyim. Çıxış etdikdən sonra bu səhifə açılır. Yəni loginə basırsınız, klik edirsiniz və bu səhifə açılır. Burada üyə ol hissəsi var. Buna klik edirsiniz. Buna klik etdikdən sonra buradakı bütün məlumatları, yəni şəxsi məlumatlarınızı doldurursunuz. Türkiyə vətəndaşı deyilsinizsə yox və burada şəxsiyyət vəsiqəsinin fin kodunu yaza bilərsiniz. Və burada bir hissəyə toxunmaq istəyirdim. Burada eğitim bilgiləri hissəsinə, burada məzunum hissəsinə klik edirsiniz. Yəni burada məzun səviyyəsində olan kullanıcı en son bitirdiyi okula görə bilgilərini bəyan etməsi gərəkməkdədir. Yəni məzun olubsuzsa, artıq universitet bitiribsizsə bu hissəyə klik edə bilərsiniz. Məzun olmuşsa buna klik etməməlisiniz. Yəni hər arada 3-cü və ya 4-cü kursda oxuyursunuzsa. Burada eğitim səviyyəsini bakalavrssızsa lisans seçirsiniz və burada okul hissəsində Bakı yazırsınız. Bakı yazdıqdan sonra burada Bakı Mühəndislik Universiteti çıxır. Buna klik etdikdən sonra digər bölüm, bunların hamısını seçdikdən sonra və burada sınıf çıxır. Məsəl üçün 3-cü kursussa, 4-cü kursussa bunların hamısını seçirsiniz və bu bilgilərə klik etdikdən sonra Aynator robotu klik etdikdən sonra qeydiyyatınızı tamamlayırsınız. Qeydiyyatınızı tamamladıqdan sonra səhifə yenə sizi bu səhifəyə yönləndirir və buradan login edirsiniz. Login etdikdən sonra öz personal dashboard deyək də bu səhifəyə daxil olursunuz. Bu səhifəyə daxil olduqda artıq qeydiyyat prosesindən əvvəl yenə etməli olduğunuz bəzi proseslər var, onları izah edin. Burada takımların hissəsi var. Takımlar hissəsinə daxil olursunuz. Burada öz komandanızı qeydiyyatdan keçirməlisiniz, belə deyək. Öz komandanızı qeydiyyatdan keçirmək üçün burada yeni takım, mən burada bir komanda qeydiyyatdan keçirdiyim üçün artıq məndə belə göstərir. Sizdə takım əlavə et görsənəcək. Burada buna klik etdikdən sonra komandanızın adını, quruluş ilini, komanda türünü burada seçməlisiniz. Əgər universitetdə oxuyursunuzsa okul və yaxud da universiteti bitiribsizsə, hər hansı bir şirkətdə işləyirsinizsə, burada kurum olaraq qeyd edirsiniz. Mən burada okul olaraq seçəcəm. Çünki məzun hissəsinə klik etməmişdim. Və eğitim səviyyəsini yenə lisans, takım okul türü Bakı Mühəndislik Universiteti Dövlət Universiteti olduğu üçün Dövlət Universiteti olaraq seçirik. Takım okuluna yenə Bakı yazırsınız. Biraz aşağı scroll etdikdə burada Bakı Mühəndislik Universitetinin adı çıxır. Bunu seçirsiniz. Bunu seçdikdən sonra ölkəni, şəhəri falan bunları hamısını seçirsiniz və burada yenə vurğulamaq istədiyim bir hissə var. Takım tanıtım bilgiləri. Bu hissədə məcburidir komanda üzvlərinin adı, soyadı və vəzifəsini yazırsınız. Məsəl üçün ingilisində yazmağı unutmayın. Oruç Hümmətov. Mən ideya sahibiyəmsə product owner olaraq yazıram və yaxud da developerimsə developer olaraq yazıram. Komanda məsəl üçün digər üzvü tutaq ki, developerdir. Nihat Aramov.
və developer isə məsəl üçün backend developer. Bu şəkildə bütün komanda üzvlərinin adını, soyadı, vəzifəsini yazırsınız və aşağı hissədə takım tanıtım dosyası var. Bu nədir? Bunun üçün daha ətraflı məlumat əldə etmək üçün bu hissəyə klik edə bilərsiniz. Burada sizdən nə istədiyini və necə düzəldə biləcəyinizi göstərən bir şəkildir. Bura baxa bilərsiniz. Bundan əlavə necə düzəltməli olduğunuzu deyim. Bu bir prezentasiya ola bilər, bir Word faylı ola bilər. İlk öncə komandanızın adını yazırsınız. Daha sonra komanda üzvləri, ad, soyad və vəzifə, bunun hamısını yazırsınız və digər səhifələrdə komanda üzvlərinin detallı bilgilərini, məlumatlarını orada yazmalısınız. Məsəl üçün, həmin komanda üzvü hansı universiteti bitirib, hansı ixtisas üzrə, hansı sahə üzrə fəaliyyət göstərir və bu sahə üzrə uğurları və təcrübəsini orada qeyd edirsiniz. Bu proses məcburi deyil, yəni bu sənədi yükləməyə də bilərsiniz, amma seçim prosesində sizin seçilmə şansınızı artıran bir amildir. Ona görə bu hissəni etsəniz, seçilmə ehtimalınız daha yüksək olur. Ona görə bu sənədi hazırlamağı unutmayın. Bu sənədi yüklədikdən sonra bu hissəyə klik edirsiniz və mentorsunuzsa danışman olaraq və komandanın liderisinizsə, kapitanınızsa kapitan olaraq seçib qeydiyyata alırsınız komandanı. Bütün bu prosesləri etdikdən sonra yenə qayıdırsınız əsas səhifəyə. Əsas səhifədə burada yarışmalardan qeydiyyata keçmək üçün bu hissəyə daxil olmalısınız. Teknofest 2016 Türkiye teknoloji yarışmaları başvuruları başladı. Bu hissəyə klik edirsiniz. Bu hissəyə klik etdikdən sonra qeydiyyata açılan kateqoriyalar burada hamısı görsənir və burada sizə uyğun olan kateqoriyanı seçirsiniz. Mən burada random bir kateqoriya seçəcəm. Məsəl üçün tarım texnologiyaları yarışması. Bunu seçdikdən sonra universitet tələbəsi olduğum üçün universitet və üzəri səviyyə bunu seçirəm. Bunu seçdikdən sonra məni yönləndirir qeydiyyat prosesi panelinə. Burada ilkin olaraq sizin şəxsi bilgilərinizdir. Bu avtomatik olaraq sizin qeydiyyat prosesində yazdığınız bilgilərdir. Burada dəyişməli olduğunuz bir yer yoxdur. Ona görə burada bütün bunları klik etdikdən sonra davam edirsiniz. Davam etdikdən sonra qeydiyyatdan keçirdiyiniz komandanızı seçirsiniz. Burada yoxlayırsınız bütün məlumatlar düzgündürsə və düzgünlüyü təsdiq edirsiniz, davam edirsiniz. Bir daha sizdən təsdiq istəyir. Əgər bütün məlumatlar düzdürsə, onda davam edirsiniz və bu hissədə artıq layihəniz haqqında danışmalısınız. Burada layihənin başlığı, yəni layihənizin adı və sloqanını yazırsınız. Məsəl üçün, mən layihəm, startup layihəmin adını yazıram, məsəl üçün bura. Burada açıqlama yazmalısınız. Yəni layihə nə iş görür, hansı problemi həll edir və işləmə prinsipi, yəni hansı yol işləyir, necə işləyir, bir hardware layihədir, software layihədir. Bunu qeyd edirsiniz hamısını burada və proje konusu seçdiyiniz kateqoriya üzrə layihəniz hansı sahəyə daha çox vurğulanır. Yəni daha alt kateqoriyalar kimi nəzərə ala bilərsiniz bunu. Məsəl üçün burada tarımsal və orqanik atık geri dönüşümü, məsəl üçün bunu seçirsiniz, əgər ona uyğundursa layihəniz və yaxud ideyanız. Və burada əvvəlcə Teknofestdə iştirak edibsinizsə, evet, iştirak etməmişsinizsə, hayır hissəsinə klik edirsiniz və bu hissələrdə klik etdikdən sonra ilkin prosesi tamamlamış olursunuz. Burada nəsə yazmalısınız, məsəl üçün bu açıqlaması tutaq ki. Və bunları bitirdikdən sonra göndər hissəsinə klik etdikdən sonra qeydiyyat prosesiniz tamamlanmış olur.